İranın Xoy şəhərində isə 5.8 bal gücündə zəlzələ baş verib. Yeraltı təkan nəticəsində 3 nəfər ölüb, 800-dən çox adam yaralanıb. 15 yaşayış məntəqəsində 300-dən çox ev zədələnib. Qızıl Aypara cəmiyyəti zəlzələdən zərər çəkmiş ərazilərə texnika və işçi qüvvəsi göndərəcəklərini bildirib. Zəlzələdən sonra dəymiş ziyanın miqdarını, yardım və xidmətlərin göstərilməsi prosesini dəqiq qiymətləndirmək üçün zəlzələdən zərər çəkmiş ərazilərə qiymətləndirmə qrupları cəlb olunub. Qeyd edək ki, dağıntıların meydana gəldiyi Xoy şəhəri Azərbaycanlıların kompakt yaşadığı şəhərlərdən biridir.